Ukrayna ordusu Bakhmutdakı qüvvələrini Kupyansk və Krasnolimansk istiqamətinə göndərib. Bunu Donbas separatçılarının nümayəndəsi Andrey Marochka deyib. Marochka eyni zamanda qeyd edib ki, Ukrayna hərbi komandanlığı Svatva istiqamətinə ağır texnika və canlı qüvvə yığır. Svatva istiqamətində döyüşlər gedir. Ukrayna ordusu tərəfindən hücumlar qeydə alınır, Marochka bildirib. DNR-in separatçı lideri Denis Pushelin isə bildirib ki, Ukrayna ordusu Marinka istiqamətinə ehtiyat qüvvə toplayır.